Ələz-zahir mən insanəm. Ələz-zahir mən insanəm. Xuda durmuş nəhanimdə. İki başlı qılıncım var. Alolu ox kəmanimdə. Cəhanda məzhəri haqqım həqiqətdir dəhanimdə. Diyar eşqə sultanəm dilə mən də zamanımdə. Vəzirimdir qəm o qüssə oturmuş iki yanımda. Hər insan öz məqamı ilə mənim ecabimə baxdı. Biri ox sinəmə vurdu, biri gül sinəmə taxdı. Sıqut-i izz-i insana gözümdən qanlı su axdı. Fəraq-o, ateş-o, dərd-o, əlimlər bağrını yaxdı. İliklər qarəsu oldu. Əridi üstüxanımda. Duran mənada Leylayəm ki, məcnundur xəridarım. Bəla keşlər bilir zahid, canım verməklə əsrarım. Gülüb kim daripin öpsə, bilin olmuş mənim yarım. Gülüb kim daripin öpsə, bilin olmuş mənim yarım. Mən ol sərbazı canbazım. Fələk fovqundadır darım, neçə mənsur həllacı yürütdüm rismanım. Cəhanı bağladım bir dəm qərarı nun ilə kafə. Həraq etdim düro güvhərlər israf ilə sərrafə. Əlimdə Heydərin tiği salıbdır bərqin ətrafə. Mən ol şəhbazı kohsarım, baş əymən qulliyi qafə. Neçə ənqa gibi yavru uçurdum aşiyanımda. Kimi gərdən çəkib dursa, onun əkbər günahidir. Kimi gərdən çəkib dursa, onun əkbər günahidir. Həqiqi aşiqin qəlbi xudanın təxigahidir. İnanmışlar bilir Cavid ki, yerdə kim ilahidir. Həmən əl arxası yerdə cəhanın padişahidir. Xətai, həb keçən sərdən qədəm qoyan nişanıdır.